Meta şirkətinə məxsus olan WhatsApp'ın fəaliyyətində ciddi problem yaşanıb. Qafqaz Info xəbər verir ki, istifadəçilər 1 saatdan çox mesaj göndərə bilməyib. Problem tək Azərbaycanda yox, bütün dünyada yaşanıb. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyindən bildirilib ki, problemin kökü lokal deyil, qlobaldır. Meta Platforms şirkət tərəfindən verilən açıqlamaya görə, WhatsApp Messenger'ində müvəqqəti texniki problem yaranıb, bu yüzden mesaj göndərmək funksiyası işləməyib. Hazırda tətbiqin işində hər şey öz qaydasına düşüb. Artıq mesaj göndərmək mümkündür.